Mayın 10-da xalqımızın ümummilli lideri Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü ilə bağlı Ağdam rayonunda konsert tədbiri baş tutdu. Konsert proqramında Ağdam rayon icra başçısı Vaqif Həsənov, aparatın işçiləri, digər idarə və təşkilatların nümayəndə heyəti, rayon əhalisi iştirak etmişdir. Konsert proqramında Ağdam rayon musiqi kollecinin ansamblı və müğənnilər bir-birindən gözəl mahnılarını tədbirə yığışanlar üçün səsləndirdilər.
Oh,
gelsin, öyle gelsin.